Səfirliyə terror hücumu planlaşdıranlar həbs olundu. Xarici ölkənin Azərbaycandakı səfirliyinə qarşı terror hücumu etməyə hazırlaşan şəxslər həbs edilmişlər. Axar az xəbər verir ki, bu barədə Dövlət Təhlükəsizliyi Xidməti DTHI məlumat yayıb. Dövlət Təhlükəsizliyi Xidməti DTHI tərəfindən həyata keçirilmiş əməliyyat istintaq tədbirləri zamanı Azərbaycan Respublikasının vətəndaşları 2000-ci il təvəllüdlü Abuzər Əli Mühacir Edini ləqəbli İlqar İlham oğlu Quliyev, 2005-ci il təvəllüdlü Abdurəşid Edini ləqəbli Amin Elşad oğlu Piriyev və 2005-ci il təvəllüdlü Abdurrahman Əl-Azəri dini ləqəbli Elvin Sənan oğlu Əlizadənin dini düşmənçilik zəminində Bakı şəhərində xarici ölkənin səfirliyinə terror hücumu törətməyə hazırlıq görmələrinə əsaslı şübhələr yaranmışdır. Adı çəkilən şəxslər IŞİD terror təşkilatının vilayəti Xorasan silahlı qruplaşmasının üzvləri ilə cinayət əlaqəsinə girərək, qabaqcadan əlbir olan bir qrup şəxs halında xarici dövlətin Azərbaycan Respublikasındakı səfirliyinə terror hücumu etmək üçün silah qismində istifadə edilən predmetlər əldə edib səfirliyin yerləşdiyi əraziyə yaxınlaşarkən TXNİ-nin əməkdaşları tərəfindən saxlanılmışlar. Faktla bağlı İlqar Quliyev, Amin Piriyev və Elvin Əlizadə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 28-214-2-1, 28-214-2-3 və 28-214-2-6 qabaqcadan əlbir olan bir qrup şəxs tərəfindən silah qismində istifadə olunan predmetlərdən istifadə etməklə dini düşmənçilik zəminində terrorçuluğa hazırlıq maddələri ilə cinayət məsuliyyətinə cəlb edilmiş, barələrində məhkəmənin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir. Hazırda cinayət işi üzrə istintaq əməliyyat tədbirləri davam etdirilir. Türkiyənin Ermənistana yardım etməsi ilə bağlı xəbərlər yalandır, rəsmi. Türkiyə Dezinformasiya ilə Mübarizə Mərkəzi bəzi media orqanları və sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirib. Qaynar.info qurumdan açıqlamasına istinadən xəbər verir ki, Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanın Ermənistanda həlak olan hərbçilərin ailələri, təqaüdçülər və xüsusi qayğıya ehtiyacı olan ailələr də daxil olmaqla, Ermənistan cəmiyyətinin həssas təbəqələrinə dəstək məqsədilə $10 milyon maddi yardım göstərilməsi ilə bağlı sərəncam imzalaması barədə iddialar həqiqəti əks etdirmir. Yayılan məlumatlar tamamilə əsassızdır və dezinformasiya xarakteri daşıyır, deyə Dezinformasiya ilə Mübarizə Mərkəzi bildirib. Mərkəz ictimaiyyəti ölkəni və Türkiyə-Azərbaycan münasibətlərini hədəf alan bu cür saxta məlumatlara inanmamağa çağırıb. Vətəndaşlara yalnız rəsmi qurumların yaydığı açıqlamalara etibar etməyin vacibliyi vurğulanıb. Trump bu bəyanatına görə dərhal üzr istəməlidir, Gutenberg. Almaniyanın keçmiş müdafiə naziri Karl Theodor Gutenberg, ABŞ prezidenti Donald Trump'ın Əfqanistandakı əməliyyatda NATO müttəfiqlərinin rolunu azaldan bəyanatını tənqid edərək Amerika liderinin üzr istəməli olduğunu deyib. Axar az xəbər verir ki, o bu barədə Bild nəşrinə danışıb. Bu, bütün yaralananlara və ölənlərin ailələrinə, həmçinin NATO ittifaqı çərçivəsində Amerikalı yoldaşları ilə çiyin-çiyinə döyüşən əsgərlərin üzünə bir sillədir. Ona görə də üzr istəmək düzgün olardı, o bildirib. O, Trump'dan belə bir addım gözləmədiyini vurğulayıb. Qeyd edək ki, Fox News-da verdiyi müsahibədə Trump Qərbi Avropa ölkələrinin Əfqanistandakı hərbi kampaniyadakı rolunu kiçiltmiş və Avropa müttəfiq qoşunlarının cəbhə xəttindən kənarda qaldığını bildirmişdi.